Salam, hörmətli dinləyicilər, izləyicilər. Mən bugün sizə Raspberry Pi yəni ailəsindən olan ən sonuncu Raspberry Pi 4 mikrokompüteri haqqında danışacağım. Bu biraz onun tarixi barəsində danışım Raspberry Pi haqqında. Raspberry Pi ilk öncədən imkanı daha böyük kompüter sistemi, kompüter satmayan yəni məktəblər üçün, tələbələr üçün çox sadə bir platalı, kiçik ölçülü kart, bir kredit kartı boyda ölçüsündə olan bir kompüter yaratma məqsədi ilə yaradılıb. Və amma ilk öncə 10.000 ədəd nəzərdə tutulan bu bir platalı kompüter sonradan daha çox populyarlıq qazanıb və hal-hazırda 5 il ərzində 2,5 milyondan çox satışı olub və indi bir platalı kiçik kompüterlər arasında ən öndə gedir və adi kompüterdən fərqli olaraq daha geniş imkanlara bağlıdır və bunun istifadəsinin istifadəsinə asılı olaraq istənilən bir layihədə istifadə oluna bilər. Bu orijinal Raspberry Pi 4'dür. Yəni bu Raspberry Pi 4 yalnız İngiltərədə istehsal olunur. Yəni biz də bunu oradan almışıq. Bunun Raspberry Pi 1-dən, 2-dən, 3-dən fərqli cəhətləri var və daha üstün cəhətləri var. Bax, bunun üzərində, qutusunun üzərində də yazılıb. İndi onu biz daha geniş məlumat verəcəyik. Bax, bu Raspberry Pi 4'dür. Bunun orijinal qutusunda bax bunlar olur. Bu qutudur, bu onun kartıdır. Raspberry Pi org tərəfindən burada da bir bu da işlətmə qaydası haqqında biraz məlumat var. Qoyaq kənara. Deməli, birinci bu Raspberry Pi üzərində nələr var? Yəni bunun üzərində Ethernet çıxış var. Özü də 1 gigabit. Yəni bu çox balaca ölçülü bir kompüterdir. Tam bir kompüterdir. Yəni kompüterin, adi bizim istifadə elədiyimiz kompüterin bütün funksiyalar bunda var. Və ondan əlavə də bunda çıxış pinləri var. Bunlara GPIO deyirlər. General Purpose Input. Yəni çox məqsədli çıxış pinləri, giriş və çıxış pinləri. Bunlardan istifadə edilərək cürbəcür sensorları, cürbəcür mexanizmləri idarə etmək olar və bunun özünü proqramlaşdırıb olaraq idarə etmək olar. Məsələn, bax, indi bu Pi 4'də dediyim kimi Ethernet var, 1 gigabit, sonra 2 USB 3 var, yəni bu yenilikdir. Öncələrdəki yox idi, Pi 3'də yox idi. Sonra 2 dənə köhnə USB çıxışı var. Sonra bunda mini HDMI giriş var, 2 dənə. Pi 3'də 1 dənə idi, amma yəni böyük HDMI idi, amma bunda mikro HDMI idi. Sonra bunun əsas bir də cəhəti odur ki, bunda əlavə mikro USB Type-C-dən istifadə olunub. Yəni bu Type-C indi son gələn telefonlarda Type-C-dən istifadə olunur. Type-C daha güclü, yəni cərəyan
daha yüksək cəryan verməyə qabiliyyətinə malikdir və bu da minimum 3 amper tələb eləyir. Sonra burada bunun üzərində də göstərək. Bax bu da var burada. Bu deməli audio və video çıxışdır. Bu 4 çıxışlı bir kontaktdır. Bunu da birbaşa audio video formatında çıxış vermək olur. Sonra burada SD kart arxasında SD kart slotu var. SD kart slotu var. Mən isə bunun indi, bax bu indi 0 kartdır. Bunu biz proqramlaşdırmağa yəni proqramlaşdırmağı göstərəcəyik sizə. Sonra burada 2 dənə də belə bunları da yaddan çıxartmaq. Bu yəni M-Display şleyf vasitəsilə displeyə qoşulmaq üçündür. Bu isə şleyf taxılan yer isə kamera üçündür. Kamera xüsusi standartlı kameralar içində şleyf vasitəsilə qoşulur. Bax bu. Sonra burada bunun Erderneti yəni Erdernet çıxışı PoE standartlıdır. Yəni PoE Power on Internet standartıdır və burada onu qoşulması üçün burada kontaktlar var və buradan gərginliyi vermək lazımdır. PoE-nə gərginliyi ötürməlisin. Bu qədər. Mən indi sonra ətraflı indi. Deməli birinci sonra onu da qeyd edeyim ki, bunun bax bu slot, bu yəni mikrosxem, bu şeyin altında olan, metal ekranın altında olan o en son standartlı wireless Wi-Fi imkanına malikdir. Yəni bunu internetə qoşmaq üçün birbaşa o üzərində Wi-Fi var. Yəni bu kiçik platanın üstündə çox güclü Wi-Fi var. Sonra və Bluetooth 5 standartını dəstəkləyir bu. Yəni Bluetooth qoşulması da var. Bu platanı indi qoşmaq üçün bizə ilkin olaraq biz bunu qidalandırmaq. Yəni standart olaraq o qutusunda olmur. Onu əlavə almaq lazımdır. Bunu da standart olaraq USB Type-C 5 volt istifadə eləmək, 5 volt qida mənbəyindən istifadə eləmək olar. Bunun üçün mən bax belə bir şey almışam. Yəni bu PI4'ün spesifikasiyasına yazılır ki, buna minimum 3 amperli 5 volt 3 amperli qida mənbəyi lazımdır. Və onu da minimum. Biz də bax bu belə bir blok pitanya almışıq. Yəni blok pitanya alanda ona fikir verin bunu işlətmək üçün. Baxın burada 5 volt, baxın bunda yazmış 5 volt 3 amper. 5 volt 3 amper. Yəni minimum 5 volt 3 amperlə qidalanmaz. Sonra ondan əlavə də kabel. Kabel də onu dəstəkləməlidir. Mən aldığım bax belə bir şeydir. Bax Type-C bu qida mənbəyidir. Sonra onu kabelə də fikir verin. Çünki kabeldən də çox şey asılıdır. Kabeldən də çox şey asılıdır. Baxın bu Type-C bu şəkildə olur. Görürsünüz bu Type-C'dir. Type-C amma mikro USB isə bu şəkildə olur. Görürsünüz bunlar bir-birindən fərqlidirlər. Type-C ilə mikro USB-nin ən böyük fərqi odur ki, mikro USB-ni yalnız bir tərəfli taxmaq olur. Amma Type-C-ni yəni
yəni hər iki tərəfdən tapmaq olar. Yəni burada yönü yoxdur Type-C. Bu ən son Samsung iPhone-larda, ən son yəni telefonlarda o Type-C-dən istifadə olunur. Deməli biz bunu bura taxırıq. Görürsünüz, belə də taxmaq olar, belə də taxmaq olar. Bu Type-C-də belədir. Yəni bu seçəndə, bu adapteri seçəndə bunun üçün kabelinə də çox fikir verin. Kabelinə də çox əhəmiyyətlidir. Çünki ola bilər bu özü 3 amper çıxış verə bilər, amma kabelin müqaviməti böyük olsa əgər, çünki orada mis kabel çox vaxt o istehsalçılar, belə keyfiyyətsiz istehsalçılar misi çox nazik edirlər. Ona görə də bunun üzərində gərginlik düşküsü yaranır və burada 5 volt olan gərginlik bura gəlib hardasa 4,5 volta, 4 volta kimi hətta düşə bilir və ona fikir verin. Kabel keyfiyyətli olmalıdır. Mən burada bütün prosesləri, burada gedən prosesləri izləmək üçün belə USB ölçü adapteri var. Bundan istifadə edəcəm və onun köməyi ilə biz biləcəyik ki, bu bizim bu Raspberry Pi nə qədər cəryan işlədir və gərginlik, çıxış gərginliyini görədir. Sonra ikinci məsələ bunu displeyə qoşmaqdır. Displeyə, monitora qoşmaqdır. Bu monitora yəni qoşmağın burada bir neçə üsul var. Burada kompozit video çıxış, video audio çıxış deyilən bu da var. Burada keyfiyyəti daha çoxalmaq olmur. Amma bu var. Sonra burada şleif, yəni MPI, DCI deyilən bir display port var. Onunla da eləmək olar. Amma ən sadə variantı, bax bu mikro 2 ədəd burada mikro HDMI çıxışları var. Onunla yəni displeyə qoşmaq olar. İndiki monitorların da çoxsunda artıq televizorların, hətta televizorların, monitorların çıxışın yəni girişi var, HDMI girişi var. Bax bu kabeldən istifadə edəcəyik biz. HDMI tip mikro. Bu 1,4 volt, 1,5 versin. 1,5 metr kabeldən istifadə edəcəyik. Görürsünüz bu HDMI köhnə, yəni klasik HDMI standartı, bu da yeni mikro HDMI. Bax bu Raspberry Pi-yə taxırıq bunu və bunu taxanda fikir verin, bu ancaq bir yönlü keçir. Keçdi. Görürsünüz, bax. İndi biz bunu ilk olaraq bax bu şəkildə qoşacaq. Hələ ki bunda heç bir proqram yoxdur. Biz buna proqram yazmalıyıq. Proqram yazmaq üçün yəni bu Raspberry Pi-nin öz instruksiyasını istifadə edəcəyik. Bu Raspberry Pi-yi yəni ona proqram yükləməliyik. Onun üçün ən yaxşı proqram, cürbəcür proqramlar var. Amma ən yaxşı proqram Raspbian proqramıdır və biz də həmin proqramı yükləyəcəyik. Onun üçün başqa Ubuntu-da var, Android var, Mac proqramları da var, nə bilim Windows 10 iOS proqramı da var. Amma biz hələ ki ilk başlayanlar üçün mən nəzərdə tutulmuş Noobs deyilən bir proqramı yükləmək lazımdır və onun üçün də SD kart lazımdır. Yəni bunun Raspberry üzərində yəni proqram yaddaşı yoxdur. Siz ona micro SD kart alıb, onun micro SD kartı onun
microSD girişinə taxmaq lazımdır. Bax bura. Yəni bunu əvvəl bura proqramı yükləyəcək. Ondan sonra bunun üzərinə salıb proqram burada işləyəcək. Minimum, yəni Raspberry Pi 4 üçün minimum 4 GB proqram üçün yer lazımdır. Və ondan əlavə sonradan yükləyən proqramlar üçün 4000. Yəni bu onun istehsalçısı deyir ki, minimum 8 GB flash kart olmalıdır, SD kart olmalıdır. Biz 32 GB-lıq kartdan istifadə edəcəyik. Yəni bu 32 GB-a kimi normal onu dəstəkləyir. Dediyimiz kimi proqram yükləmək üçün, yəni bu Raspberry Pi rəsmi olaraq Noobs proqramın SD kartı yükləməyi, sonra oradan Raspberry Pi'yə taxıb və oradan proqramı yükləmək lazımdır. Deməli, bunu yükləmək üçün biz bu Raspberry Pi'nin səhifəsinə giririk. Burada baxın, Raspberry.org download bölməsinə girib orada yükləyirik. Buradan açaq. Görürsünüz, burada Noobs var. Və buradan giririk Noobs səhifəsinə və buradan yükləyirik. Burada 2 torrent var və zip formasında var. Biz zip formasında yükləmişik. Belə bir Noobs version 3.2.1 zip faylı yüklənir. Faylın ölçüsü hardasa 2.3 GB-dır. Bunu yükləmək lazımdır. Sonra ikinci addım olaraq CD kartı formatlamaq lazımdır. CD kartı formatlamaq üçün Windows'da formatlamaq üçün sdcard.org saytına girib oradan Windows üçün, baxın bu Windows üçün İngilis variantda proqramı yükləmək lazımdır. Həmin proqramda bax burada var, sdcard formative zip deyə bir fayl alınır. Onu baxaq papkada. Bir fayl alınır. Həmin faylı yükləyək və dediyim ki, sdcard.org download formatda. Bax bu saytından giririk. Burada Windows 10, Windows 7, Windows 8 üçün olan həmin proqramı yükləyirik. Buradan bax for Windows yazılıb, Windows üçün olan bölməni seçirik. Sonra buradan gəlirik, accept deyirik. Və burada yüklənməyə başlayır. Baxın, bax, açıldı. Buna baxaq. Budur. sdcard formatdır. Zip. Bu sdcard formatdan bura biz yüklədik. İndi onu setup eləyək. Install olsun və bizdə proqram açılacaq. Budur. Bizdə bax 32 GB-lıq kartı
GB kartı taxaq. SSD və kompüterə taxaq. Aha, kompüter onu gördü. Açdıq. İndi həmin kartı seçməliyik. Bizdə bu. Budur. Bu diskdir. Və 30 GB burada 29-55 GB göstərir. Bunu format etdikdə burada məsləhət görür ki, boot yazaq. Burada quick, yəni cəld formatdan istifadə edək və formatlayaq. Tamam, formatlandı, yazdı. Sonra bizim Nubes faylı zip faylı şəklində yükləmişdik. Bu Nubes faylın deyir ki, biz arxivdən, yəni zip faylı şəklində biz yüklədik o Raspberry Pi saytından. Ona deyir ki, biz arxivdən çıxaraq. Bunu arxivdən çıxaraq və belə bu yerdə də saxlayaq. Bax, gördüğünüz kimi bu fayl yaranır. Arxivdən çıxmış fayl. Sonra deyir ki, arxivdən çıxarıb və o faylın içində olan bütün bu papkanın içində olan bütün faylları bizim formatladığımız diskin içinə kopyalamaq lazımdır. Aha, tamam, qutardı. Bax, bunu burada olan bütün faylları bizim yeni yaratdığımız diskin içinə kopyalamaq lazımdır. Bunların hamısını kopyalayırıq və bax, bu diskin içinə yazırıq. İndi onun içinə yazılsın. Mən dayandırım bu videonu. Yazılıb qutarandan sonra davam edərik. Hardasa 17 megabit saniyə sürətlə kopyalanır. Deməli, tam kopyalandı. Bax, biz bu faylın içinə baxsaq, görərik ki, burada bax, bunlar ayrı-ayrı əməliyyat sistemləridir, operation sistemdir. Yəni, bax, biz indi onu yüklədikdə, bu Nubes proqramın yükləyəndə artıq bizim seçim imkanımız olur ki, hansın, bax, burada olan hansını biz yükləyə bilərik. Biz buraya əgər başqa, məsələn, Windows 10, sonra Android, sonra Ubuntu proqramlarında yükləyib, bu boot flash vasitəsilə onları da Raspberry'yə yükləyə bilərik. İndi biz SD kartı çıxartmalıyıq. SD kartı çıxartmaq üçün buradan deməli izleyici boot. Tamam, şöyle çıxartmaq olar. Çıxardıb SD kartı taxmalıyıq. Bax. Bu Raspberry'yə. Bu şəkildə qalır.
Sonra biz buna taxmalıyıq muşqanı, seçanı deyək. Sonra da klaviaturanı. Sonra da bayaq göstərdiyimiz micro HD kabeli buna taxırıq. Bir ucunda birləşdiririk monitora. Biz HDMI monitorun bir neçə giriş var. HDMI girişi, biz HDMI 3 girişini qoşduq. Deməli mən burada platanı yerləşdirmişəm, monitordur və burada da adapterini taxacaq. Adapter taxanda artıq ona ilk gərginlik gedəcək və o flashdən yüklənməyə başlayacaq. Mən indi taxıram. Burada biz gərginliyi və 493 volt. Görürsünüz, orada da izləyə bilirik. Onun üzərində qırmızı və yaşıl ışıq yanır. Belə bir səhifə yanında qırmızı ışıq yandı. Aha. İndi yüklənir. Siz də görürsünüz. İndi platanın üzərində qırmızı ışıq yanır. Yaşıl ışıq da hərdən yanıb sönür. Və burada nə yazır? Full. Raspbian. Burada seçim eləmək istəyir. Raspbian ya Libre Elect LPI. Biz Raspbian'ı seçirik. Sonra language English, burada başka seçmək olar. Hansı dildə English var? Ruski da var. Gəlin biz Ruskiyi seçək. Deməli burada yazıb Raspbian full. Deməli burada da ustanovka var. 6 GB yer tələb eləyir. Bizdə isə 27 GB var. Aha, biz buradan install deyirik. Burada da qırmızı ışıq yanır üzərində. Bax, indi bu dəqiqə 0.67 amper 0.67 amper istifadə edək. Ustanovka dedik. Burada deyir, məişəs bu ustanovduna. Bu deyir ki, indi əməliyyat sistemi qurulacaq və əgər burada varsa əməliyyat sistemi onun üzərinə yazılacaq. Biz bəli deyirik və başlayır Raspberry proqramı yüklənməyə. Bu da asılıdır indi bizim SD kartımızın sürətindən. Bax, PI üzərində qırmızı ışıq həmişə yanır, yaşıl ışıq isə yanıb sönür. Burada da bir yazır. Proses biraz çəkəcək. Biz oradan da görürük. Bax, indi 75. Bax, buradan görürük. Baxın, görürsünüz. 493 volt 0.75 amper işlədir bizim. Burada da yazır. Yəni qurulma gedə-gedə burada Scratch is a graphical language designed to teach. Bu hansı proqramlar var onun üzərində, onlar haqqında. Bu Scratch proqramıdır. Bu Scratch proqramı artıq Raspbian'ın üzərində var.
Sonic P proqramı var, sonra burada yazır. Proqram dilidir. Musiqi yazmaq üçün proqram dilidir. Bax, yazır burada Sonic P is a programming language which allows you to compose and perform music. Yəni sonra burada Java, Python və yazır ki, Python və Java yəni development sistemi var. Tərkibində yüklənir. Sonra deyir Raspberry Pi web saytından istifadə edib oradan yükləyə bilərsiniz deyir. İndi hələ ki 75 mAh işlədir. Qızmasına baxaq. Belə çox da qızmır. 50 dərəcə. Mikroprosesor 50 dərəcə. Burada Debian operating system yazır. Raspbian operating system. Debian Linux əsasında yazılıb. Raspbian proqram sistemi Debian Linux sistemi üzərində qurulmuş bir sistemdir yazır. Burada yazır ki, yəni Raspbian desktop adi PC desktopu kimi deyir, işləyir. Burada artıq təkrarlar gedir. Mən bunu pauzaya verirəm. Mən 15%'də bu yüklənmənin 15%'ni də kəsmişdim. İndi 91%'də hardasa 15 dəqiqə vaxtda 92%'a çatıb. Deməli bu əsas aslı sizin o SD kartın sürətindən, yazılma sürətindən, klasından asılıdır. Yəni mənim istifadə elədiyim klass 10 olmalıdır. Klass 10 olmalı. Yəni nə qədər sürəti yaxşı olarsa burada yüklənmə sürəti də tez olar. Gördüyünüz kimi orada 6 GB yükləyir. 4 megabit saniyə sürətlə yüklənir. Artıq çox az hissəsi qalıb. Yenə də yüklənən zaman yaşıl yəni Raspberry Pi üzərində yaşıl işıq yanıb sönür. 96%'dir. Demək olar ki, cərəyanı artmayıb. 75, 82, 0 tam %75, 0 tam %82 amper. Yəni cərəyan işlədirdi 5 voltda. Onu da biz izləyə bilirdik buradan. İndi artıq yaxınlaşıb 97%'dir. 98%. İndi konfigurasiya tələb eləməlidir. Konfigurasiyanın seçilməsini tələb eləməlidir. 99%. %100%. Tamam 100% olub. İndi burada gördüyümüz kimi bax
enerji işarəsi var. 0.60 3%. Açıldı. Deyir setup. Hələ istifadə eləməmişdən əvvəl setup etmək lazımdır. Gəlirik şıqla country Azərbaycan seçirik. Azərbaycan. Trabzon, Bakı. English language. Use keyboard. Setting location. Gördüğümüz gibi bak bu artık bu da password istəyir. Oldpay user account currently password. Raspberry. Deyir ki Raspberry password var. Eğer istəyirsinizsə dəyişmək, onu dəyişin. Biz hələ dəyişmirik. Next deyirik. Setup screen. Eğer burada yerler varsa yok düzdür. Eğer burada əlavə yerler varsa bu düyməni basmaqla biz onu görmürük. Buradan da biz network ayarlarını, bunun öz üzerinde Wi-Fi modulu var. Bizim de onu Wi-Fi'ye koşacağız buradan. Özü bir neçə Wi-Fi tapdı, Wi-Fi şəbəkəsi tapdı. Biz indi bizə lazım olan seçirik. Və şifrəsini yazırıq. Bizim Wi-Fi'mize koşulur. Burada deyir ki, deməli update eləmək lazımdır. Çünki onun proqramı ən axırıncı proqram deyil. Və biz burada deyir ki, Next-i basanda biz orada yenilənmə olacaq. Update prosesini gedir. Update'e nəsə ehtiyac olmadı. Biz indi restart edirik. Konfigurasyonda cəhdi sadəcə restart olunub hazır. Yəni kredit kartı boyda bizim kompüterimiz hazırdır. Sadəcə bir monitor qoş.
Monitora bağla, işlət. Harda HDMI girişli monitor varsa, qoş, işlət. Daha qırmızı işıq yanmır. Yalnız yaşıq işıq yanır. Bu ilkin səhifəsidir. Bu web browser'dır. Açaq web browser'a baxaq. Artıq bizim payımız hazır. Chromium. Chromium özü avtomatik seçti. Sonra başka bir videoda hazırlayarıq. Orada bu artıq qurulma prosesi bitti. Başka bir videoda, yani onun hakkında, Raspberry Pi hakkında, işləməsi hakkında, proqramın özünün işləməsi hakkında soru çəkərik. Sağ olun. Bizi izləyin, bəyənin, bizə abunə olun. Yaxşı videolar olacaq. You